İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Bugün saat 2:30-dan etibarən Azərbaycan ordusunun Füzuli rayonunun Yuxarı Veysəlli, Xocalı rayonunun sığınaq yaşayış məntəqələri və Şuşa şəhəri ətrafındakı mövqeləri atıcı silahlardan atəşə tutulub. Bu istiqamətlərə atəş Rusiya sülh məlumlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən açılıb. Azərbaycan ordusunun şəxsiyyəti arasında həlak olan və yaralanan yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Səhər saat 9:35-dən etibarən isə Ermənistan silahlı qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə müxtəlif çaplı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun şəxsiyyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Müdafiə Nazirliyindən həmçinin bildirilib ki, Ermənistan silahlı qüvvələrinin bölmələri ötən gün axşam saat 21:26-da Gorus rayonunun Xəzinəvar yaşayış məntəqəsində yerləşən mövqelərindən Laçın rayonunun Qarqışlaq yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini də atıcı silahlardan atəşə tutub.